Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. O gün, noyabrın 10-u gecə saatlarında Qarabağın taleyi həll olundu. Münaqişənin həllində Erdoğanla Putin arasında hansısa gizli anlaşmanın rol oynadığı iddiaları doğrudur mu? Həmin gün biz bilmədiyimiz nələr yaşandı? Siz Bir Bak kanalındasınız. Diqqətiniz bizdə olsun. 44 günlük vətən müharibəsində Ermənistanı onun bir nömrəli hərbi strateji müttəfiqi Rusiyada müdafiə etmədi. Doğrudur, şimal qonşumuzun müdaxiləsi üçün hüquqi əsas yox idi. Ancaq o da məlumdur ki, Moskva istəyəndə hansısa bəhanəni asan tapır. Lakin buna getmədi. Nəticə isə 30 ildir göylə gedən, özündən razı işğalçı tərəf üçün əsl fəlakət oldu. Hazırda bütövlükdə erməni toplumu hərbi siyasi kapitulyasiyaya görə daha çox Rusiyanı qərbi suçluyur. Hətta güya Erdoğanla Putin arasında hansısa gizli anlaşmanın olması barədə iddialar tıraşlanmaqdadır. Hazırda Azərbaycana, Türkiyəyə, hətta Rusiyaya hədə biçənlər heç də az deyil. Qısası, hamı günahkardır. Bircə ermənilərdən və 10 illər boyu onları labüd faciəyə aparanlardan savayı. Halbuki Ermənistan artıq sonuncu dayanacağa haqq etdiyi nöqtəyə gəlib çatıb. İndi bəndam qonşular öncə buradan hara getmək barədə dərindən fikirləşməli, düzgün seçim etməlidirlər. Nəinki Ermənistandan kənarda günahkar axtarışına çıxmalıdırlar. Əks halda fəlakətin davamı gələcək. Mütləq ki, bu baş verəcək. Bir də ki, havayı pendir yalnız tələdə olur. Yəni, heç kim erməniyə qara qaşına gözünə görə kömək əli uzadan, Ermənistanı quyunun dibindən çıxaran deyil. Ermənistanın bunun qarşılığında konkret verəcəkləri, imtina edəcəkləri olmalıdır. İravan İqtisadi Tərəqqi naminə nələrdənsə vaz keçməlidir. Özü də rəsmi şəkildə. Bəs nələrdən? O da hamıya aydındır ki, Ermənistanın dövlət və cəmiyyət olaraq qurtuluşu Azərbaycan və Türkiyənin əlindədir. Əgər rifah içində və təhlükəsizlikdə yaşamaq istəyirsənsə, o zaman zəhmət çək, nələrdənsə vaz keç, bədəl ödə. Ermənistanı biz vurub yıxdıq, biz də ayağa qaldıra bilərik, amma qarşılıq olmalıdır. Qarabağ müharibəsi zamanı Paşinyan, Əliyev, Erdoğan və Putin arasında bəzi gizli razılaşmaların olduğu barədə erməni mətbuatının tirajladığı məlumatlar tamamilə yalandı. Bu axmaqlığı erməni kivlər uydurublar. Rusiyalı politoloq Igor Karaçenko belə deyib. Onun sözlərinə görə Rusiya yalnız sülh məramlı təşəbbüs çərçivəsində hərəkət edib. Moskva ixtilafın sülh yolu ilə həll olunmasını və Qarabağda hərbi əməliyyatların dayandırılmasının tərəfdarı idi. Şuşa şəhəri üzərində nəzarəti itirməsindən sonra Ermənistan Moskvanın vasitəçiliyi ilə Bakının şərtlərini qəbul etdi. Artıq başa düşmək lazımdır ki, müharibənin dayanmasını nəzərdə tutan razılaşma ilə Azərbaycan özünün ərazi bütövlüyünü bərpa edib. Dağlıq Qarabağın heç bir statusu yoxdur və olmayacaq da. Bura Azərbaycan ərazisidir. Məhz bu səbəbdən Qarabağ münaqişəsinə yağlı bir nöqtə qoyulduğunu söyləyə bilərik. Deyə o əlavə edib. Məsələ elə bu yağlı nöqtənin həzm olunmasındadır. Daha dəqiqi, Ermənistan və onun qəzəbli toplumu hazırda post-müharibə dövrünün kritik seçimi ilə üz-üzədir. Ermənilər 2 il yarım öncə əlləri üstündə hakimiyyətə gətirdikləri Nikol Paşinyana əvəz yeni lider axtarışındadır. Ancaq aydındır ki, ölkədə fəlakət komandaları bir-birinə əvəz etdikcə xilas yolu tapılmayacaq. Hazırda Ermənistanın və erməni xalqının dünyadakı imici mənfidir. Nə qədər qəribə olsa da, belə bir etirafı Ermənistan prezidenti Armen Sarkisyan ötən günlərdə erməni portalına verdiyi açıqlamasında bildirib. Ermənistan həqiqətən dərin iqtisadi və siyasi böhran içindədir. Yalnız Ermənistanda deyil, ümumilikdə bütün xalq dərin mənəvi psixoloji böhran yaşayır.
həm də Ermənistanla əlaqəli xarici böhranımız var. Çünki hazırda ölkəmizin və xalqımızın imici dünyada o qədər də müsbət deyil. Biz həm də ictimai müharibəni uduzmuşuq, deyə Sərkisyan bildirib. Bəs səbəblər, bir dəfə demişik, yenə xatırladırıq. Erməni xalqı öz liderlərini deyil, ən əvvəl özünün düşüncə tərzini, faşist təfəkkürünü dəyişməlidir. Türkiyə qarşı nifrətinə son qoymalıdır. Əks təqdirdə, heç kim ona qarşı sayğılı olmayacaq. Necə ki, deyil. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik!